Rusiya daha bir ölkənin diplomatlarını arzuolunmaz şəxs elan edib. Bu dəfə 5 polşalı diplomat ölkədən çıxarılır. Onlar mayın 15-inədək Rusiyanı tərk etmədilər. Polşanın Moskvadakı səfiri Kişistof Kriyavkin Rusiya Xarici İşlər Nazirliyinə çağırılaraq ona bu barədə məlumat çatdırılıb. Bundan əvvəl Polşa tərəfi 3 rusiyalı diplomatı arzuolunmaz şəxs elan edib. Bu arada Latviya, Litva və Estoniya Çexiyaya həmrəllik nümayişi olaraq Rusiya səfirlərinin əməkdaşlarını ölkədən çıxarış